Bismillah ve salatu ve selamu ala Resulillah. Amma ba'd. Bugün 40 hadis kitabından 26. hadisi götürəcəyik inşallah. Hadisi Ebu Hureyre radiyallahu anhu rivayet edir. Ebu Hureyre radiyallahu anhu deyir ki, Peygamber sallallahu aleyhi ve sellem belə buyurmuştur. İnsanın oynaqlarının hər biri üçün hər gün bir sədəqə vardır. İki nəfər arasında ədalətlə hökum verməyin bir sədəqədir. Bir adamı öz miniyinə minməkdə ona yardım etməyin və yaxud da onun əşyasını onun miniyin üstünə qoymağın bir sədəqədir. Gözəl söz söyləmək bir sədəqədir. Namaza gedərkən atdığın hər bir addım bir sədəqədir və əziyyət verən bir şeyi yoldan kənarlaşdırmağın bir sədəqədir. Və hədisi İmam Buxari və Müslim öz səhih kitablarında rivayet eləmişdilər. Həmçinin bu hədisin əvvəlində Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir, insan oynaqlarının hər biri üçün hər gün bir sədəqə vardır. İbn Abbas radiyallahu anhümədən gələn əsərdə deyir ki, insanın bədənində 360 dənə sümük və yaxud da oynaq vardır. Yəni, bu oynaqların da hər biri üçün hər gün bir sədəqə vardır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizlərdən biriniz hər gün öz əzaları ilə sədəqə verə bilər. Necə? Hər subhanallah demək sədəqədir, hər əlhamdülillah demək sədəqədir, hər lə ilahə illallah demək sədəqədir, hər Allahu əkbər demək sədəqədir və iki rükət duha namazı qılmaq bütün bunların hamısını əvəz edir. Yəni 360 dənə oynağın verdiyi sədəqəni iki rükət duha namazı qılmaq əvəz edir. Yəni bu da duha namazın fəzilətindəndir. Həmçinin hikmətdən odur ki, yəni namaz qılarkən insanın bütün əzaları iştirak edir. Həmçinin duha namazının da vaxtı bildiyimiz kimi fəcr namazından vaxtı çıxandan, yəni günəş çıxandan 10-15 dəqiqə sonra başlayır. Bir də zöhürdən 10 dəqiqə əvvələ qədər davam edir. Ən azı 2 rükət, ən çoxda nə qədər istəsək qıla bilərik. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim günün əvvəlində 4 rükət namaz qılarsa, Allah onu bütün günü şeytanın şərindən qoruyar. Yəni bu da rəylərdən biri də odur ki, bu duha namazıdır. Həmçinin oynaqlar üçün hər gün bir sədəqə, yəni oynaqlar və yaxud da sümüklər bədənimizdə olan bu da Allahın bizə verdiyi bir nemətdir. Və bu nemətə görə də Allaha şükür eləmək lazımdır. Şükür də həm qəlblə olur, həm dillə olur, həm də əməllə olur. Subhanallah, biz bunu hər gün istifadə edirik, hər gündəlik həyatımızın bir hissəsidir deyə bəlkə də biz bunun şükrünü unutmuşuq və yaxud da bu nemətə görə şükür eləməyi unutmuşuq. Ancaq subhanallah baxsaq, məsələn, sən təsəvvür elə, oynaqlar tərpənmir və yaxud müəyyən oynaqları tərpədə bilmirsən və yaxud da insan müəyyən bir hissəsi iflic olub və yaxud da bədənin hamısı iflic olub. Yəni, bu cür şeyləri fikirləşəndə insan başa düşür ki, yəni Allah subhanallah ona böyük bir neymət verib və bu neymətində şükürün deyir. Şeyx Abdurrazzaq Hafizahullah dərsdə danışır ki, deyir, xəstəxanaya girdim, bir cavan oğlan idi, deyir, bütün bədəni yanmışdı və iflic olmuşdu. Başından başqa bədəninin heç birini tərpədə bilmir. Və deyir, qabağına Quran kitabını saxlayan o taxtanı qoyublar, üstünə də Quran kitabı qoyublar, oxuyur. Vərəqi çevirə bilmir. Gözləyir ki, kimsə içəri girsin, xahiş eləsin ki, vərəqi çevirsin. Yəni, subhanallah, bu oynaqları tərpətməyimiz, hərəkət eləməyimiz və Allahın bizə bir nemətidir, onu şükür eləmək lazımdır. Həmçinin bir dəfə dərsdə işitmişdim, Misirli şeyxlərdən biri danışır ki, deyir, bir nəfər iflic olmuşdu, məni görmək istəyirdi. Getdim yanına ziyarət eləməyə, insanın başından aşağı hər yeri iflic olmuşdu. Yəni, avariyaya düşüb, maşında da özü olub, yoldaşı olub, bir də ki, sürücüsü olub. Deyir, adam da Misirin ən varlı adamlarındandır. Avariyada yoldaşı dünyasını dəyişib, özü iflic olub, sürücüyə də heç nə olmayıb. Yəni, sağ salamat çıxıb. Və şeyxə deyir ki, deyir, şeyx deyir, qızım var, qızımın əri qoymur mənim yanıma gəlsin. Və deyir, mənim özümdə çox imkanlıyım. Evlərim, mülklərim, torpaqlarım, bankda da deyir, 600 milyon dollar pulum var. Deyir, hərdən deyir, belim qaşınır. İstəyirəm, belimi qaşıyım, qaşıya bilmirəm, tərpənmir bədəni. Sürücüyə də həmişə deyir, deməyə utanıram. Və deyir, hərdən deyir, təmanna eləyirəm ki, kəşk ki, deyir, o 600 milyon dollar bir tərpənən əl olardı, ondan belimi qaşıyardım. Yəni, subhanallah, insan hərdən, biz hərdən unuduruq, ancaq ki, bu Allahın bizə bir verdiyi bir lütfdür, bir nemətdir ki, ona görə həmişə şükür eləməliyik. Və dedik ki, duha namazı qılmaq da
bu 360 əzanın sədəqəsinin əvəzini verir. Həmçinin Əbu Hurayrə radiyallahu anhu deyir ki, deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtı mənim ən əziz dostum mənə 3 şeyi nəsiyyət elədi ki, mən ölənə qədər onları tərk edən deyiləm. Bir, hər aydan 3 gün oruç tutmaq, duha namazı qılmaq, bir də vitir namazı qılmaq. Yəni, hər aydan 3 gün oruç tutmaq, ayın istənilən 3 gününü oruç tuta bilərsən bu hədisə girmək üçün, ancaq ən əfzəl olanı 13-14-15 idi. Yəni 13-14-15 olmasa da yenə bir ayda 1-4-1 oruç tutunsa yenə 3 ay hədisinə girdi. Amma əfzəl olan odur ki, 13-14-15 tutasın. Sonra duha namazı qılmaq, 2 rükət də olsa qıl ki, bu əzaların sədəqəsini verəsən. Bir də vitir namazını qılmadan da yatmaq yaxşı deyil. İmam Əhməd rəhməhullahdan soruşurlar ki, bir kişi vitir namazını qılmır, deyir, o yaxşı insan deyil. Yəni, davamlı olaraq vitir namazını qılmaq yaxşı bir şey deyil. Vitir namazını da qılmır. Sonra hədisin davamında Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, iki nəfər arasında ədalətlə hökum verməyin bir sədəqədir. Bu hökum vermək məsələsində gələndə bir şey vurğulamaq lazımdır ki, iki nəfər arasında hökum verəndə İnsan hər iki tərəfə qulaq asmalıdır. Və burada da hökm vermək şərt deyil ki, qazi olasan. Yəni, hər kəsə aiddir. Ola bilsin, iki dənə qardaşın arasında hökm verirsən, evdə uşaqların arasında hökm verirsən, yaxın adamların arasında hökm verirsən. Yəni, iki nəfərin arasında ədalətlə hökm verməyin sənin üçün bir sədəqədir. Ancaq şərtdir ki, hər iki tərəfi dinləyəsən. Yəni, bir nəfərin haqqında nəsə eşidib hökm vermək bu xətadır. Bu, şəriətlə də icazəli deyil. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve selləmə səhabələrdən biri gəlib deyir ki, ya Rasulullah, bir yahudidən şikayət edir ki, mənə torpaq iddiası edir. Peyğəmbər sallallahu aleyhi ve selləm yahudini çağırtdırır. Yahudidən də dinləyir, sonra yahudinin lehinə qərar çıxarır. Və həmçinin başqa bir rivayətdə Peyğəmbər sallallahu aleyhi ve selləm Əli radiyallahu anhunu Yəmənə göndərəndə deyir ki, orada qazilik edərsən. Əli radiyallahu anhu deyir ki, mənim deyir, həm yaşım azdır, həm qazilik təcrübəm yoxdur. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, narahat olma, Allah səni haqqa yönəldəcək, haqqa isabət elətdirəcək, ancaq bir şərti unutma ki, hər iki tərəfi dinləyəsən. Həm şikayət edən tərəfi, həm də şikayət olunan tərəfi. Hər iki tərəfi dinləyib, sonra hökm verəsən. Həmçinin də eşitdiyin şeyi danışmaq, yəni hər iki tərəfi dinləmirsən, kiminsə haqqından isə eşitdiyi danışmaq, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, kişinin eşitdiyi şeyi danışması onun üçün yalan danışmasına kifayət eləyər. Yəni, insanın eşitdiyi şeydə çox vaxt yalan olur. Xüsusən də mübahisə məsələlərində, dava məsələlərində hər kəs qarşı tərəfi ittiham eləyir. Yəni, bu yerdə də yalana düşmək ehtimalı çox olur. Və sonra, həmçinin burada insanların arasını düzəltmək. Allah Subhanahu Quran kəlimdən deyir, deyir, müminlər həqiqətən də qardaşdırlar. Elə isə qardaşlarınızın arasını düzəldin. Hədisin davamında Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bir adama öz miniyinə minməkdə yardım etməyin və yaxud da əşyasını öz mini, onun miniyinin üstünə qoymağın sənin üçün bir sədəqədir. Minik indi o vaxtı dəvə idi, at idi. Günümüzdə də maşınlardır, müasir miniklər və bunda da insanın öz miniyinə xərclədiyi pul, öz maşınını təmir elətdirməsi üçün və yaxud da kimsə yolda qalıb ona kömək eləməsi, bunlar hamısı yəni sədəqədir. Gözəl əməldir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, deyir, kişinin deyir, öz boşqabından qardaşının boşqabına yemək qoyması onun üçün bir sədəqədir. Yaxşılığı əmr edib pislikdən çəkindirməsi onun üçün bir sədəqədir. Qardaşının üzünə gülməyi onun üçün bir sədəqədir. Yoldan əziyyət verən bir şeyi götürməsi onun üçün bir sədəqədir. Yolunu azmış bir kimsəyə yolu göstərməsi və yaxud da yolu tapmağa kömək eləməsi onun üçün bir sədəqədir. Yəni, bu əməllər hamısı, ümumiyyətlə, bütün gözəl əməllər hamısı bir sədəqədir. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, gözəl söz deməyin bir sədəqədir. Gözəl söz də, ən gözəl söz də zikirdir, Allahı zikir eləmək. Və bunların içində də ən gözəl olanı Quran oxumaqdır. Yəni, Allahın kəlamıdır. Hansı ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim Quran oxuyarsa, hər hərfinə görə 10 savab qazanar. Və mən demirəm ki, əlif, ləm, min bir hərfdir, əlif bir hərfdir, ləm bir hərfdir, mim də bir hərfdir. Yəni, bir savab qazanır, o bir savab da ona vurulur. Yəni, bir hərfə görə Quran oxuyarkən kişi 10 savab qazanır. Həmçinin
müəyyən surələrin, müəyyən ayələrin öz fəziləti var. Məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim İxlas surəsini 10 dəfə oxuyarsa, Allah ona cənnətdə bir saray tikər. Və yaxud ayətil kürsi oxumağın fəziləti və yaxud da Baqaranın son iki ayəsini oxumağın fəziləti və s. Yəni, Quran-ı Kərimin özünə məxsus fəziləti var. Ondan sonra zikrin öz fəziləti var. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sizə əməllərinizin ən xeyirli olanını, Allah qatında ən təmiz olanını, cənnətdə dərəcələrinizi qaldıran bir əməli cihaddan daha xeyirli. Sizin düşmənlə qarşılaşıb, sizin onların boynunu vurmaqdan, onların da sizin boynunu vurmağınızdan daha xeyirli bir əməl barəsində deyilmi? Sahabələr deyir ki, bəli, ya Rasulullah, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allahı zikr eləmək. Yəni, Allahı zikr eləməkdə böyük faydalar var. Həmçinin zikirdə qəlbi rahatlaşdıran əməllərdəndir. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, Allah subhanahu təala Quran-ı Kərimdə deyir ki, həqiqətən də qəlblər Allahı zikr eləməklə rahatlıq tapır. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sizlərdən biri niyə sizlərdən biriniz məscidə gedib iki Allahın kitabından iki ayə oxumur və yaxud da iki ayə öyrənmir ki, bu iki ayəni oxumağın və yaxud da öyrənməyin sənin üçün iki dəvə sədəqə verməkdən daha xeyirlidir. Üç ayə üç dəvə sədəqə verməkdən daha xeyirlidir. Dörd ayə dörd dəvə sədəqə verməkdən daha xeyirlidir. Yəni, nə qədər də çox olursa, savab da bir o qədər çox olur. Başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Quran oxuyan və onu əzbərdən bilən adam möhtərəm və müti mələklərlə eyni dərəcədədir. Və başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, hər kim gecə namazında 10 ayə oxuyarsa, qafillərdən yazılmaz. 100 ayə oxuyarsa, itaətkarlardan yazılar və 1000 ayə oxuyarsa, ona çoxlu savab qazanar. Və sonra hədisin davamında Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, İnsanın namaza gedərkən və yaxud da müsəlmanın namaza gedərkən atdığı hər addım onun üçün bir sədəqədir. Yəni, namaza gedərkən insan atdığı hər addıma görə savab qazanır. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim gözəl şəkildə dəstəmaz alıb, məscidə piyada gedərsə, atdığı hər addıma görə bir savab yazılar və bir günah da silinər. Və başqa bir hədisdə, İmam Müslimin rəvayət elədiyi hədisdə məscidə gedəndə də və qayıdanda da Məsciddə namaza gedir, namazı qılır və qayıdır. Gedib qayıdanda da atdığı hər addıma görə bu savabı qazanır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, məsciddə oturub namazı gözlədiyi müddətcə nə qədər ki namazda olmuş kimi savab yazılar ona və nə qədər ki dəst namazı pozulmayıb, mələklər onun üçün dua edib deyərlər ki, Allahım onu bağışda, Allahım ona rəhm elə. Və məsciddə gedib orada namazı cəmaatda qılmağın da öz fəziləti var. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, cəmaatda qılınan namaz kişinin tək qıldığı namazdan 25 dəfə daha xeyirlidir. Və səhabələrdən biri məsciddən uzaqda yaşayır, başqa səhabələr ona deyir ki, özünə bir minik alsan və yaxud da bir minik götürsən ki, məsciddə gecə vaxtı gedəndə və yaxud da səhər gündüz vaxtı istidə gedəndə, isti qumun üzərində gedəndə sənə kömək eləsin. O da deyir ki, xeyr, mən istəyirəm ki, Məscidə gedəndə atdığım hər addıma görə savab qazanın. Peyğəmbər sallallahu əleyhi və səlləm ona deyir ki, Allah sənin üçün deyir bunların hamısını cəm eləyib. Yəni bütün bu savabları cəm eləyib. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əziyyət verən hər şeyi yoldan kənarlaşdırmaq bir sədaqətdir. Yəni əziyyət verən bir şeyi yoldan kənarlaşdırmaq ümumiyyətlə cənnətə daxil olmağa da bir vəsilədir, bir vasitədir, bir səbəbdir. Necə ki, səhabələrdən biri Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ya Rasulullah, mənə elə bir əməl öyrət ki, o əməllən cənnətə girim. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əziyyət verən bir şeyi insanların yolundan kənarlaşdır. Və başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bir müsəlman yol üstündəki tikanın yanından keçərkən öz-özünə deyir ki, mən bu tikanı kənar edim ki, heç bir müsəlmana əziyyət verməsin. Və bu əməlinə görə də Allah onun günahlarını bağışlayır. Yəni, sadə bir əməldir, bəsit bir əməldir, ancaq bu əməlinə görə də Allah subhanallah onun günahlarını bağışlayır. Amma subhanallah günümüzdə görürsən ki, nəinki kənarlaşdırmaq, məsələn, bəzi müsəlmanlar var ki, əziyyət verən şeyi hətta yola atırlar və yaxud da görür imkanı var, götürmür. Yəni, bu da onun qəlbində bəlkə başqalarına rəhmət hissinin az olmasından gəlir. Mətlə, yəni, başqalarına mərhəmətli olmaq bu özü Allahın bir lütfüdür ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yerdə olanlara rəhm eləyin ki, göydə olan, yəni Allah da sizə rəhm eləsin. Həmsinin
əziyyət verən bir şeyi yoldan kənarlaşdırmaq imanın şöbələrindəndir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, iman 70 və bir neçə şöbədən ibarətdir. Ən üstün olanı la ilahe illallah, ən aşağıda olanı isə əziyyət verən bir şeyi yoldan kənarlaşdırmaqdır. Həya da imanın şöbələrindəndir. Və Allah subhanahu wa ta'ala bizi eşidib faydalanlardan eləsin. Və sallallahu ala nəbiyyina Muhammed.